Prezident İlham Əliyev Ağdama səfəri zamanı Ermənistanın Azərbaycanla sərhəd bölgəsindəki yaratdığı təxribatlardan danışıb. Bugün əfsuslar olsun ki, Ermənistan tərəfi öz təxribatçı əməllərdən əl çəkmir. Mən bunu bir neçə gün bundan əvvəl Naxçıvanda olarkən, mayın 10-da demişdim. Əgər biz görsək ki, zərrə qədər bizim xalqımızın, dövlətimizin təhlükəsizliyinə təhlükə varsa, dərhal yerindəcə düşməni məhv edəcək. Onlar da bizim gücümüzü bilirlər və görürlər. Ona görə son günlər ərzində Azərbaycan-Ermənistan sərhədi ərazisində Ermənistan ordusu tərəfindən törədilmiş təhribat təbii ki, cavabsız qalmamalıydı və qalmadı. Və növbəti dəfə rəzil oldular. Növbəti dəfə biabır oldular. İndi görün, bütün dünya bunlara gülür. Baş nazir bir versiyanı deyir. Deməli, baş qərraq rəisinin mavini başqa versiya verir. Özü də bir gündə bu versiyalarda yalan. Yəni, 30 il ərzində ermənilər dövlət qura bilmədilər. Deməli, bu xalq dövlət qura bilmir. Deməli, bu xalq ancaq başqa böyük dövlətlərin deməli, çərçivəsində yaşaya bilir. O, böyük dövlətlərin imkanlarından istifadə edib, orada özü üçün həyat qura bilir. Biz isə öz sərhədlərimizi bundan sonra möhkəmləndirəcəyik, dövlət sərhədində möhkəmlənəcəyik. Heç kim, heç kim bizə təzyiq edə bilməz, təsir edə bilməz. İndi bəzi ermənipərəst ölkələr, dairələr hansısa açıqlamalar verirlər. Versinlər onların öz işidir. Avropa Parlamenti növbəti dəfə saxta faktlar əsasında qətnamə qəbul edib. Mən heç ona heç fikir vermirəm. Sizə də məsləhət görmürəm. Azərbaycan xalqına da məsləhət görmürəm. Bunlar hamısı əhəmiyyətsiz şeylərdir. Əhəmiyyətli məsələ odur ki, bax, biz bugün buradayıq. Burada oturmuşuq, burada durmuşuq. Və əbədi burada yaşayacağıq. Və 44 günlü müharibə və müharibədən sonraki dövr 6 ay artıq keçibdir. Bir də göstərdi ki, kim kimdir, kim nəyə qadirdir. Və biz də bir çox məsələləri, xüsusilə beynəlxalq müstəvidə özümüz üçün yəqin etdik. Və bu bizə gələcəkdə düzgün qərar qəbul etməyimizdə köməklik göstərəcəkdir. Xatırladaq ki, Prezident İlham Əliyev bu sözləri Ağdamda səfərdə olarkən söyləyib. Prezident səfəri zamanı Ağdam şəhəri üçün çox önəmli olan bir sayılı məktəbin, Ağdam Sənaye Parkının, Bərdə-Ağdam Avtomobil yolunun, Bərdə-Ağdam Dəmir yolunun və Dəmir yol vağzalının Ağdamda ilk yaşayış binasının təməlini qoyub. Burada imarət kompleksinin bərpası, Ağdamda İşğal Muzeyi, Zəfər Muzeyi, Böyük Meşə sahəsinin, Süni Gölünün yaradılması, kanallar və körpülərin salınması nəzərə tutulur. Ağdam şəhərinin isə müasir standartlara, müasir tələblərə uyğun inkişaf planı artıq tam işlənib, hazırlanıb.